Eyni zamanda iki ölkə arasında sülh sazişi üzrə danışıqlar davam edir və onu qeyd edə bilərəm ki, son aylar ərzində Ermənistan nümayəndə heyəti ilə biz Almaniyada, daha sonra Qazaxıstanda, Almata şəhərində danışıqlar keçirmişdir və bu müddət ərzində sazişin növbəti redaksiyaları Ermənistandan Azərbaycana, Azərbaycandan Ermənistana təqdim olunur. Son layihə bir neçə gün bundan öncə tərəfimizdən Ermənistana təqdim edilmişdir və mən onu qeyd edə bilərəm ki, sülh sazişinin mətni ilə bağlı kifayət qədər əhəmiyyətli proqres var və orada açıq qalan məsələlərin sayı əhəmiyyətli dərəcədə azalmışdır. Bununla belə, əfsuslar olsun ki, mən onu da qeyd etməliyəm ki, hələ də Ermənistanın əsas qanununda, Ermənistan konstitusiyasında Azərbaycana dair ərazi iddiaları qalmaqdadır və bu bizim tərəfimizdən prosesin başa çatdırılması üçün ən ciddi əngəl kimi görünür. Hesab edirik ki, Ermənistan tərəfi bu məsələnin uzun müddətli, dayanıqlı sülhün, sabitliyin bölgədə əldə edilməsi üçün əngəl olması ilə bərabər Ermənistanın özü üçün də çox xoşa gəlməz bir hal kimi qəbul etməlidir və bu istiqamətdə biz müvafiq addımların atılmasını təbii ki, gözləyirik.